Hər kəs salamlayıram. Azərbaycan xalqı, bilirsiniz ki, bu il 2023-cü il Gorbagor Heydər Əliyev ilidir və ə, zaten, yəni bunu bilməyə də bir şey yoxdur ki, 2023-cü ildə Əliyevlər rejiminin ə, daha çox qanlı cinayətləri ilə yada yadda qalacaq. Demək, bir məlumat almışam. Bilirsiniz ki, İsveçrədə Mən Süleyman Süleyman və Əlşad Məmmədov yaşayır və Zaten hər şey göz qabağındadır. Mübarizəmizə söz ola bilməz. Demək, məlumat nə deyim barədədir. Bilirsiniz, keçən il 30 apreldə artıq 1 il tam olacaq. Mənə hücum oldu evimin qabağında və burnumu, dişlərimi qırdılar və çəlləbəyin travması və sərvə ilə axir bir neçə gün yemək yeyə bilmədim və siz baxmayaraq ki, bəzi şərəfsizə çıxdı, dedi ki, mən öz özümü döydürüb. Nə isə. Demək, Azərbaycan xalqı O hücum nə idi? O, o hücum bir kontrol məqsədli idi. Ya ni gəldilər, döydülər, rahatsanə girdilər, çıxdılar, gördülər ki, yəni İsveçrədə Əliyev rejimi daha böyük, geniş miqyaslı cinayət törədə bilər. Və bunu bir yoxlanış məktəbində mənim üzərimdə sınaqdan keçirdilər və məlumat bu nə barədə ki, Azərbaycan xalqı bu dəfə Əliyev rejimi daha geniş, böyük bir cinayətə hazırlanıbdı və İsveçriyə dəyərli vətənlər, mən, Əlşad və Süleyman üçün böyl bir qrupa göndəribdi və belə deyim də, yəni o qrup bir nəfər, üç nəfər, beş nəfərnə ibarət deyil. Məndə olan məlumata görə bu qrupa 20 nəfərdən 20 nəfərdən çox insan daxildir və bu dəfəki bunların planı ondan ibarətdir ki, sadəcə döyməyəcəklər, dəyərlən vətənlər döyməyəcəklər və çox ağır bir terror eləyəcəklər İsveçrədə bizlərə qarşı. Hətta bura bıçaqlanma, qüllələnmə, şikəst eləmək, ə, ən ə, son variant isə ə, Azərbaycana oğuruyub qaçırmaq kimi variantlar daxildir. Planlar, yəni minimum vəsifə bunların öhdəsinə, öhdəliyənə qoyulub ki, ə, demək ə, bizi ə, ağır şəkildə bizi cəzalandırsınlar. Yəni bura bıçaqlamaq və yaxud da şikəst eləmək, haramızda kəsmək kimi bu şeylər daxildir. Məsələn, qulağımızı kəsmək, dilimizi kəsmək, əvəlləm haramızsa kəsmək də ağır şəkildə belə bir şey planlayırlar. Və burada mən o hansısa beynəlxalq təşkilatlara ə, qoy o çar qulaqlara bu videonu çəkirəm ki, bəziləri var ki, 3 illi, 4 illi deyir ki, ay, mən öldürəcəklər, asacaqlar, kəzsəcəklər və ona heç bir şey olmayıb. Və buyurun. Bilirsiniz ki, ə, mən Mən onların hücumundan qabaq da mən videolar çəkmişəm. Bunu YouTube diktator TV kanalında görə bilərsiz ki, orada bar-bar bağırırdım bar, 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 ki, mənə hücum olacaq. Süleyman Süleymanın da hətta video çəkmişdi mənim yadımdadır ki, Manət Cəzədiyə hücum olacaq və oldu. Yəni nə paylaşdıqca hücum oldu Azərbaycan xalqı. İndi yenə də məlumat almışıq. Zaten biz hər dəfə belə bir məlumat paylaşmırıq ki, yenə də məlumat almışıq ki, bəli, məs mən Süleyman və Əşhad, siyahnın başında duran insanlar. İsveçrəyə bunlar, yəni əmin idilər ki, bu qrup barra rahat şəkildə girəcək, ağır terror hadisəsi törədib və çıxacaqlar ölkədən. Və e, bunu qorxmaq üçün, yəni qorxmuruq və e, belə deyim də, ay qorxuruq falan kimi çəkmirik, yəni qorxmuruq. Sadəcə ona görə çəkirəm ki, qoy burdan beynaxat təşkilatlar. Zaten biz e, qabaqlayıcı tədbirlər görmüşük, ona söz ola məsəl. Mənim burada ensəm bax bu video ona görə çəkirəm ki, baxın ay beynəlxalq təşkilatlar, beynəlxalq təşkilatlarla işləyən Azərbaycanlı hüquq müdafiəçiləri. Həyatımız təhlükədədir. Qalan, yerdə qalan işi sizin öhdəliyinizə buraxırıq. Yox, əgər bizə gəlib sabahsa bir şey olsa, bu olana qədər siz hər hansı bir beynəlxalq təşkilatlara bu barədə məlumat vermirsiniz. Və yox da bizə hadisə olduqdan sonra bax onda mən sizdən görüşəcəm özdə çox pis görüşəcəm ha. Azərbaycan və Azərbaycanın kənarda yaşayan Azərbaycanla bağlı vəziyyəti məruzə edən, belə xal təşkilatlara məruzə edən insanlar. İndidən deyirəm ki, bilin. Mən Manaf Cəzadə, Süleyman Süleymanov və Rəşad Məmmədovun həyatı təhlükədədir. May ayında çox güclü hücum olacaq. Bu ola bilər. Heydər Əliyev, bu ola bilər. bilər. Sabahda ola bilər, aprelin axırı da ola bilər. Mayın əvvəli də ola bilər, mayın 10 da ola bilər. Bax, mən sizə xəbərdarlıq elədim beynə Azərbaycanlı hüquq müdafiəçiləri. Yəni yəqin ki, bu videonda sözsüzdür ki, İsveçrəyə xüsusi xidmət orqanları falan filan da izləyir ki, zətn onlara demişik. Yəni bir bir daha video şəklində deyirik ki, həyatımız təhlükədədir. Əliyev rejimi, terrorist Əliyev rejimi növbəti və geniş miqyaslı böyük bir cinayətə, terrora hazırlaşır. Zaten Socar, təbii ki, Socar terror təşkilatı bunun maliyyə dəstəyi və İlham Əliyev terrorist. Mehriban Əliyeva və İlham Əliyev sivarişçi. Bəyin paylaşın Azərbaycan xalqı. Zaten bu xalq üçün kəfəmizi meydana çıxı, Cenev girmişi bu meydana. Heç nədən qorxmırıq Allahdan başqa. Gəlin, gələcəyiniz varsa, görəcəyiniz də var. İlham Əliyev, Mehriban Əliyeva. Bye bye, görüşərik.